Bugün Lənkəran şəhərində isə az yaşlı piyadanın vurulması ilə nəticələnən yol nəqliyyat hadisəsi baş verib. Qəza şəhərin Hacı Zeynalabdin Tağıyev küçəsində qeydə alınıb. Belə ki, Lənkəran şəhər sakini 1960-cı il təvəllüdlü Rəfail Mirzəli oğlu Rızaev tərəfindən idarə olunan VAZ-21015 markalı avtomobil şəhər sakini 8 yaşlı Zəhra Müşfiq qızı Teymurlunu vurub. Müxtəlif dərəcəli bədən xəsarətləri alan uşaq Lənkəran Mərkəzi rayon xəstəxanasına yerləşdirilib və dərhal həkim nəzarətinə götürülüb. Faktla bağlı Lənkəran şəhər rayon polis şöbəsində araşdırmalara başlanılıb.